Salam dostlar. Bugünkü mövzu Volvo'nun forslu modeli olan XC90 T8 Recharge plug-in hibrid variantıdır. Volvo bu gövdəni yeniləyəndə istehsal xəttinə plug-in hibrid variantında əlavə elədi. Bu ildən də həmin variantı daha da təkmilləşdirib. Belə ki, aqreqatın gücü 55 at gücü artaraq 455 at gücünə qədər güclənib. Əvvəlki nisbətən mürəkkəb kompressorlu turbo mühərrik isə turbo mühərriklə əvəz olunub. Elektrik aqreqatın gücü isə 87 at gücündən 143 at gücünə qədər gücləndirilib. Bu da avtomobilin daha tez sürətlənməsini təmin eləyir. Belə ki, saatda 100 km-ə qədər sürəti cəmi 4,5 saniyə yığır. Bu da əvvəlki modeldən 1 saniyə tezdir. Maksimal sürət isə saatda 190 km-dir. Batareya gələndə 14,9 kWh-lıq batareya ilə, yəni tam şarjlı batareya ilə bu modeli 60 km-ə qədər məsafəyə sürmək mümkündür. Magistralda isə saatda 120 km sürətinə cəmi 50 km-ə qədər məsafəyə sürmək mümkündür. Bu da əsas onu deyir ki, yəni elektriklə XC90-ı yalnız şəhər içində sürmək daha əlverişlidir. Çünki bu modelin digər tam elektrikli avtomobillərdən fərqli olaraq sürətli şarj etmə sistemi yoxdur. Bir çox plug-in hibridlərdəki kimi adapterla şarj olur. Bu da 5 saata qədər vaxt aparır. Yəni böyük vaxt itkisidir. Avtomobilin xarici görünüşünə gələndə Volvo digər yolsuzluq avtomobillərindən daha zərif, daha səviyyəli görünüşü var mənim fikrimcə. Daha dolğun, belə deyək, tox görünüşü var. Salona gələndə də demək Volvoların həmişə salonunda digər markalardan seçilib. Xüsusən oturacaqları qeyd eləyəcəm. Oturacaqların forması, tikilişi hələ köhnə modellərdən elə formada olub ki, yəni həmişə diqqət çəkib. Həm sport stilli, həm biznes sinifinə aid olan oturacaqlardır. Dostlar, Volvo'nun bu forslu modeli haqqında bu qədər. Video maraqlı oldusa bəyənin, videonu paylaşın, kanalımıza abunə olun. Diqqətiniz üçün təşəkkür edirəm.